Tofik Bayram'dan en güzel şiiri. Ey könül, ümmanlar coşsun səsində. Şeirin qanad açan günüdür bugün. Bütün ölkələrə, yer kürəsində. De ki, Azərbaycan günüdür bugün. Dostları şad görün, yadları dalğın. Arzumun gül açan günüdür bugün. Şöhrətli vətənin, qeyrətli xalqın. Tarixə nur saçan günüdür bugün. Payızdan xoş ətri gəldi baharın. Elimin sevinci aşıb daşıbdı. Sifəti nurlanıb axsaqqalların. Ağ birçək analar cavanlaşıbdı. Dünyanı mat qoyub bu arzu, həvəs. Xalqımın öyünən günüdür bugün. Bütün ürəklərin həmrəy, həmnəfəs. Sevinclə döyünən günüdür bugün. Ən gözəl kəlmələr axtarın, seçin. Dostlar, alqışlardan Azərbaycana. Hələ neçə-neçə bayraqlar biçin. Qızıl qumaşlardan Azərbaycana. Bayramın mübarək, ey ana vətən. Hünərlər, zəfərlər izləyir səni. Şöhrətin ən uca zirvəsindəsən, hələ çox zirvələr gözləyir səni.